Olsun. Mən də dəyərli müsləhətimizi və tamaşaçılarımı salamlayıram. Bugün oxuyacağım muğam Çargah muğamının Bərdaş, Mayə və Bəstənigar şöbələri olacaq. Sizə uğurlar diləyərək səhnəyə yola salırıq. Buyurun. İncimədim bir tük qədər. Yar eşqindən üzüm gəlmir, nəfəs çəkib söz açmağa. O cananın sevdasında çəkdi başı nələr, nələr ayəm alır. Thank you.
gərçin getir yarəm, heç olmasa buna məmin. Pərvaz eylə yanına uç, getir mənə cavabı xəbər. Simurgıda soraq tutan bu göyərçin könlümə bağ. Simurgıdan soraq tutan bu göyərçin könlümə bağ. Ürəyimdə dərdi gör ki yenə yardan qısal dilər. Aman uçma ya heç bir zaman, aman ya uçma ya heç bir zaman, özgə bürclər üzərinə yayan. Aman uçma heç bir zaman, özgə bürclər üzərinə. Xoşdur mənim evim bürcüm, qapın çölün olsa gəyər. Ay aman, əman, əman, əman. Yar əman, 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 əman. Yar, yar əman, ah yar əman, yar, ah yar hey, yar. Eşkim duyğum sənin yadigarındır, yuxusuz gecəm sənin intizarındır. Saf eşkim duyğum sənin yadigarındır, yuxusuz gecəm sənin intizarındır. Bu dərdimdən sən xəbərsizsən, sən iki şəhsən kədərsizsən. Görən deyir hansa bəxti yarındır, görən deyir bu hansı bəxti yarındır. El içində hamur oldu, dilə düşdüm can oldu. El içində hamur oldu, dilə düşdüm can oldu. Qorxuram yar deməyə, əcəb bəxti yar oldu. Qorxuram yar deməyə, əcəb bəxti. Yuxusuz gecəm sənin intizarındır. Saf eşqim duyğum sənin yadigarındır. Yuxusuz gecəm sənin intizarındır.
Yar, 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 yar
Təşəkkür edirik. Sədəf Budaqova ifasını təqdim etdi və onun ifasına müsiflər heyəti üzvlərinin fikirlərini işitəcəyik. Məsum əlim, buyurun. Sədəf həmişəki kimi özlərində çalışır və gözəl ifalar göstərir bizə. Və səhnədə çox sərbəstdir. Təsnifi də çox gözəl oxudum. Bərdaşdı, mayeni. Bəstənigarı bir balaca ləngi oxudun, yəni biraz dinamika versən və bir də bir-iki dənə artıq nəfəslər var. Bunlar tövsiyə xarakteri daşıyır, əlbəttə ki, amma ifan gözəl. Bugün qiymətin 10-dur sənin, əlbəttə ki. Təşəkkür edirik, Məsum əli, minnətdarlığımızı bildiririk. Səkinə xanım, buyurun. Doğrudan da bu qızda hər dəfə hiss olunur ki, üzərində çalışır, məsuliyyətlə yanaşır. Çox yaxşıdır. Hər zaman da, hər dəfə də çətin-çətin muğamlara müraciət eləyir. Bugün də çağırgah muğamını ifa elədi. Bir balaca bir tövsiyəm var. O başlayır sana bərdaşını. O bərdaşa zildə dayanıb ayaq eləyirsən. Sonra gəlsən maye. Mayedəki ayaq fərqlidir. Onları ayır bir-birindən. Onlar başqa-başqadır. Qalan hər bir şey öz yerindədir. Çox gözəl oxudum. Hər bir şey yaxşıdır və çox düzgündür. Məsum müəllim ki, orada bir az, yəni muğam da oxunanda muğamın ritmi var. Öldürmə. Onun özünün də bir hərəkətlə, yəni bir balada canlı oxumaqla, yəni çox yaxşıdır. Bugün sənin qiymətin təbii ki, 10 baldır. Təşəkkür edirik. Axan müəllim, buyurun. Sənətin çox gözəl, yumuşaq, amma diapazonu geniş, səs təmbəli var. Sədəf keçən dəfədə yaxşı oxudu, amma o xırdalanda laf yaxşı oxudu. Bizim İki az yaşlı kızımız var burada. Biri Nisbətdir, biri də Sədəf. Yəni bunlar hələ yaşları azdır. Bunlar hələ muğamatı hiss eləməkləri hələ bir neçə il çəkər. Amma yaşlarının az olmağına baxmayaraq, yaşlarına görə çox gözəl oxuyurlar. Məsələn, hələ mən bu cür öyrənir. Bayaqları bizim gözəl sənətkarlarımız onun düzgün qeyd etdilər ki, hər muğamın öz ritmi var. Bəstənikarda bir balaca ləngli yoldu, amma ayağı əsr bəstənikar ayaq oldu. Çox düzgün oldu. Mən ona görə də sənə çox sağ ol deyirəm. O ki, qaldı bizim sahiblə toğrula gözəl ifaçılarımız. Sahib, mən əvvəla sənin atanla dostum. Ona çox sağ olurum ki, toğrul. Mən lazımlə, min lazımlə mən yaxınlıqsam. Ona çox sağ olmayıram. Yəni, sizi kimi bu cür evlatlar böyüdümlər. Böyüdümlər, sağ olsunlar, var olsunlar. Bir də mən bu neçə həftədir ki, burada münsiflər niyyətində oturmuşam bu sənətkarlarla. Ramiz müəllim hər tarçılığını bəyənmir. Çünki bu da Ramiz müəllimdə. Amma sən tarih ifa edəndə, inan Allaha ki, mənim fikrim ondan. Görürəm başınla elə hərəkətlər edir ki, yəni sənə çox sağ olmayın. Elə deyir Ramiz müəllim. Yəni sağ olun, var olun. Mən də qızım, on verirəm sənə. Təşəkkür edirik, Ağxan müəllim. Arif müəllim, buyurun. Əvvəl onu deyim ki, o biri qızımız da yaxşı oxudu. Bu qızımız da çox yaxşı oxudu, sərbəst, belə azad. Çox yaxşı oxudu, mənim də çox xoşuma gəldi. Mən də ona 10 verirəm.
Təşəkkür edirik. Əlvan müəllim, buyurun. Sədəfin oxumağı doğrudan sədəf kimi dələ bilgən düzüb. Bir dənə yerdə günahı yox idi. Doğrudan yox idi. Bərdaşda da, müxalifət kümeyin də, sonra mayeni oxumağında, bəstənigar. Qaldı bəstənigar, qoy mən deyim, indi kimisi özü bilər, ötdisini öyrənərlər, istəməzdər, öyrənməzdər. Qapını açarlar, sonra içəri girərlər. Əmayan, həyə, mağalaman, həyə, bədayan, həyə, mağalaman, həyə, yar, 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 həyə, mağalaman, həyə, yar, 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 həyə, aman ey aman ey aman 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 ax yar hey bax bəstəni gəlin ayağı budur istəyirsiniz öyrənin istəmirsiniz öyrənməyin məndən demək bax düppədüz oxudun qızım öpürəm səni sağ ol çox sağ ol 10 təşəkkür edirik əlbəmə məhz 10 balla qiymətləndirir Ramiz müəllim buyurun sədəf hamısı yaxşıdır bax mayəsi də bəstəni yarıda oxudun Ona da toxundu bir balaca müxalifə. Amma bilirsən, müəllim də, sən də, televiziyada, bütün dostların da, kimləri dinləyirsənsə, diqqətlə dinlə yenən. Baxmaq lazımdır ki, sonluq mütləq olmalıdır. Sən birdən-birə bəstəniyarla qutardın. Başa düşmədim. Bir balaca bəstəniyarı Kiçik eləmək, qısa eləmək lazım idi ki, müxalif eləməlisən və bir dənə də balaca kiçik təsnif elə gələn, nöqtə qoya biləsən, çox gözəl ifa eləyirsən və təsnifləri mən deyərdim ki, muğamdan da gözəl duyursan. Bax, bu ləzzət eləyir mənə və keçən dəfə sənə 9 vermişdim, amma bu dəfə 10 verəcəm. Təşəkkür edirik, Ramiz müəllim, Sərdar müəllim, buyurun. Bilirsiniz, müsabiqənin əvvəlində əvvəl oxuyurlar, əlbəttə səsləri, istedadı bizi cəlb edir. Ancaq ifa iştirakçıların əsil qədri qiyməti məhz müsabiqə boyu görsənir ki, kimi necə münasibət bəsləyir. Və Sədəfin müsabiqəyə münasibəti çox ciddidir, düzgündür və öz üzərində çalışır. Bilirsiniz, o bir neçə həftə bundan əvvəl də gözəl ifa göstərmişdi. Gözəl ifadan sonra ifa eləmək daha çətindir. Yəni, o zirvəni saxlamaq. Və Sədəf maşallah saxlayır. Mən ona çox rahat qulaq asıram. Onu da xırdalamaq istəmirəm, çünki o bir tam halda öz ifasını bizə təqdim etdi. Ondan tam yoxdur, onu göstərir. Təşəkkür edirik. Nadir müəllim, buyurun. Sədəf ən gözəl bizim seçdiyimiz qızlardan biridir və artıq neçə həftədir stabil, çıxışlar da stabil və fikir verdisə münsiflər heyəti də. Boğazdan yuxarı bir dənə söhbət yox idi. Çünki hərə həqiqətən də ürəkdən gələn sözlərdir. Bu nə deməkdir? Bu ən yüksək qiymətdir. Deməli, əladır. Mən də sənə bu günlərə əla qiymət verirəm. Təşəkkür edirik, Nadir müəllim. Sədəf Budaqova bugünkü ifasına görə ümumilikdə 80 balla qiymətləndirildi.